Sinema Radyo, Sinema Radyo, Sinema Radyo. Bütün ekranların yolu Şuşa'dan geçir. Azerbaycan Respublikası Medeniyet Nazirliği ve Real FM'in desteğiyle Azerin Medya Şirketi'nin Sinema Radyo Kino Radyo kanalı her haftanın şenbe günü gün orta saat 3'te ve pazar günleri gün orta saat 2'de 107 FM dalgasında yayımlanır. Sinema Plus Kinoteatrlar şebekesinde hususi vurgulayaq 172. buraxılışımızı təqdim edirik. Sizinle Yağut, her vaxtınız xeyir. Sinema Radyo'nu artık bütün Azerbaycan'da dinleme mümkündür. Çünkü Real FM artık Azerbaycan'ın bütün bölgelerinde yayımda. Bölgeler ve tezlikler beledir. Bakı ve etraf rayonlarda 107 FM, Şuşa ve Qarabağ bölgesinde 99 FM, Qərb bölgesinde 96.1, Gəncə ve etraf rayonlarda 93.6, Cənub bölgesinde 91.3, Şimal Qərb ve Mərkəz Aranda 98.8. Buraxılışımıza bu yaxınlarda dünya premierası, eləcə də Los Angeles'da yerləşən Wolf Theater'da nümayişi keçirilmiş Qadın Kraliça epik dramatik filmindən olan soundtrack ilə başlayırıq. Filmdəki hadisələr Afrikanın Dahomey əyalətində cərəyan edir. Mərkəzi personajlar ümumi düşmənlərlə müharibə edən iki döyüşçüdür. Filmdə baş rollarda Viola Davis, Lashana Lynch və başqaları çəkiliblər. Büdcəsinə gəldikdə isə söhbət $50 milyon gedir. İlisi dinleyek, Terence Blanchard'ın ifasında The Woman King seslenmekte. Özge Sinema 20th Century Studios Agatha Christie əsaslı dedektiv franşizasının 3-cü filmini elan etdi. Venesiyadakı Ruhlar adlı film 2023-cü ilin payızında nümayiş olunacaq. Bu film Christie'nin az tanınan 1968-ci ildə yazdığı Halloween Party romanına əsaslanır. Hadisələr müharibədən sonraki Venesiyada baş verir. Poirot siyan zamanı malikanədə baş verən müəmmalı qətli araşdırır. Oscar mükafatı laureat Kenneth Branagh detektiv Hercule Poirot rolunda çekilecek. Elə filmin rejissoru da olacak. Rollarda Michelle Yeoh, Jamie Dornan, Tina Fey, Kelly Reilly ve başkaları yer alacak. Venesiyadaki Ruhlar filminin çekilişleri noyabrda London ve Venesiyada başlayacak. Dəqiq buraxılış tarihi hələ ki açıqlanmış. Branagh'ın oynadığı Nilde Ölüm filminin adaptasiyası 2022-ci ilin fevralında nümayiş olunmuşdu ama film kas da uğursuzluqla nəticələndi və tənqidçilərdən mənfi rəylər aldı. Sinema Radyo'nu dinləyirsiniz. Monster The Jeffrey Dahmer Story Netflix tarixində ən çox izlənilən ikinci ingilis dilli serialı idi. Bir aydan az müddətdə 700 milyon dəfədən çox baxılıb. Stream servis nəhənginin layihələri arasında Dahmer 28 gündə 1,35 milyard baxışı mənimsəmiş, Qəribə Şeylər 4-cü mövsümündən sonra ikinci olub. Ümumi reytingdə Dahmer Cənubi Koreyanın Squid Game və İspanyanın Paper House final mövsümünü qabaqlayaraq 4-cü yerdə qərarlaşıb. Monster sentyabrın 21-də yayıma başladı. Prodüser Ryan Murphy'nin mini serialı Amerika Birləşmiş Ştatlarının tarixinin ən məşhur serial qatillərindən biri Jeffrey Dahmer'dan bəhs edir. Baş rolda Emmy mükafatı laureatı Evan Peters çəkilir. Knives Out 2 ironik detektivi Amerika Birleşmiş Ştatlarının əsas kinoteatr şəbəkələrində nümayiş etdiriləcək AMC, Cinemark və Regal Cinemas. Noyabrın 23-dən başlayaraq bir həftə ərzində Şimali Amerikanın 600 kinoteatrında filmin ilkin baxışları keçiriləcək. Film dekabrın 23-dən Netflix-də yayımlanacaq. Adətən geniş baxış ən azı 3000 kinoteatrda nümayişlər deməkdir. Bu pəncərəni 90 gündən 45 günə azaltmaq Netflix kinoteatr şəbəkələrini belə bir işin sərfəli olacağını inandıra bildi. Bundan əlavə, Knives Out Avropa və Cənubi Amerikada daxil olmaqla digər qitələrdən olan tamaşaçılar da görəcək. Knives Out 2 detektiv Daniel Craig hekayəsini davam etdirəcək. Bu dəfə qəhrəman milyarderin şam yeməyində baş verən müəmmalı qətli araşdırır. Filmdə həmçinin Edward Norton, Kate Hudson, Dave Bautista və başqaları çəkiliblər.
Doğma Sinema. Tapşırığımız Füzuli rayonunda yerleşen 723 səhli var. Kariyerin karşı tarafıdır. Kariyerdə düşmənin çox böyük qüvvəsi cəmləşmişdi. İri çaplı silahları, iri texnikası, ağır texnikası hamısı oradaydı. Oranı nəzərdə saxlamaq üçün ən yaxşı mövqe 723 səhli idi. Bizim oranı ələ keçirtməyimiz qarşıda duran ilk başlıca məqsədimiz idi, tapşırığımız idi. Həmin zirvələrdə onların günəş enerjisindən istifadə olunmuş kameraları var. Həmin kameralar söndürdüyümüz zaman onlar bizim yerimizi aşkar edirlər. Həmin vaxtda bizi orada güclü ateşə tutdular. Güclü ateş, artili ateş oldu. Həmin vaxtda bizim demək olar ki, 6 nəfərimiz yaralanmadı. Qalın hər kəs yaralandı, şəhidimiz olmadı. Daş karxanası deyilən yer var idi. Orada düşmənin o qədər müasir istehkam qurğuları, müasir belə deyək, tələləri var idi ki, yəni həqiqətən onu orada görmək və yaşamaq lazım idi, amma bunlar nə etsə də, nə olsa da yəni bizə fərq etməzdi. Əziz dinləyicilər, Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi Cəfər Cabbarlı adına Azərbaycan Film Kinostudiyası və İctimai Televiziyanın birgə layihəsi olan Görünməyən Qəhrəmanlar 2 sənədli filmlər silsiləsindən, daha doğrusu silsiləyə daxil olan Şərəf Yolu bölümündən audio fragmenti dinlədiniz. OBI Film və Epic Production şirkətlərinin birgə istehsalı olan Açar qısa metrajlı bədii filmi 29 noyabr 3 dekabr tarixində Fransada keçiriləcək. Avropanın nüfuzlu qısa film festivallarından hesab olunan 40-cı festival Tours Course Beynəlxalq Qısa Film Festivalının beynəlxalq müsabiqə proqramına seçilib. Qarabağda işğal olunmuş evinin sonuncu yadigar və nişanəsi olan Açarları 26 il qoruyub saxlayan Ümid kişinin hekayesine bəhs edən Açar filmi sözü gedən festival çərçivəsində Fransanın Aix-en-Provence şəhərindəki kinoteatrlarda nümayiş olunacaq. Qeyd edim ki, premierası Niderland Krallığında Oscar BAFTA və Avropa Film Mükafatlarına vəsiqə qazandıran Go Shot International Short Film Festival Nijmegen'də baş tutan Açar filmi oktyabr ayı ərzində İsveçdə Sama International Film Festival, Makedoniyada Kininovaskop International Film Festival, Türkiyədə Accessible Film Festival və Hindistanda Go Shot Film Festivalda ölkəmizi təmsil edəcək. Qeyd edim ki, filmin ssenari müəllifi və quruluşçu rejissoru Elşad Əliyev, görüntü rejissoru Cavid Oruçlu, quruluşçu rəssamı Arif Niftiyev, montaj rejissoru Elşad Rəhimov, səs rejissoru Mehman Nadirov, prodüserləri Orxan Behbid, Senura Hədov və Mətin Ələkbərlidir. Filmdə Qurban İsmail Rasim Cəfər, Reyhan Cəfər və başqalar çəkiliblər. Xəbər verdiyimiz kimi Azərbaycanın Polşadakı səfirliyi, Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi və Polşa Kinematoqrafçılar Assosiasiyasının birgə təşkilatçılığı ilə Varşava şəhərində Azərbaycan Filmlər Həftəsi keçirilib. Filmlər Həftəsində iştirak edən kino rejissor Fariz Əhmədov Sinema Radioya danışıb, dinləyək. Bildiğiniz kimi 26-30 sentyabr tarixlərində Polşanın Varşava şəhərində Azərbaycan kinosu günləri keçirilirdi. Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyinin dəstəyi ilə Azərbaycan Respublikasının Polşa Respublikasındakı səfirliyinin təşkilatı dəstəyi ilə keçirilən bu tədbirdə son 3-4 il ərzində Azərbaycanda dövlət sifarişi ilə və qeyri-dövlət sifarişi ilə istehsal olunmuş müxtəlif janrlarda, müxtəlif metrajlarda olan filmlərin nümayişləri baş tutdu. 26 sentyabr tarixində həftənin açılış filmi rejissorum olduğum sonuncu filmi ilə açıldı. Bu da əlbəttə ki, təsadüfi deyildi. Çünki bildiyiniz kimi sonuncu filminin həm quruluşçu operatoru, həm montaj rejissorlarından biri, həm səs rejissoru və koloristi, bəstəkarı Polşalı mütəxəssislər idi. Bu yüzdən yəqin ki, təşkilatçılar bunu nəzərə alaraq bu filmi, açılış filmi etmişdilər. Onu qeyd edim ki, Varşava sakinləri, kinematografçıları və digər sahədən olan insanlar bu həftəyə çox maraqlı idilər və demək olar ki, bütün filmlərin nümayişi zamanı çox böyük fəallıq göstərirdilər. Filmlərin nümayiş olunduğu kinoteatr şəhərin ən mərkəzində yerləşən ən qədim kinoteatrlardan biri idi və bura
Polşalı kinematografistlərin yığıldığı məkan olaraq, yəni yığıldıqları yer idi. Və məkan olaraq da buranın seçilməsi sevindirici idi ki, istənilən, maraqlanan hər bir kəs bura gəlib son dövrlər Azərbaycanda çəkilmiş tarixi və digər janrlarda olan filmlərlə tanış ola bilirdilər. Həmkarlarımın da ona yaxın filmləri göstərildi və bütün filmlər alqışlarla, dolu zallarla və tamaşaçı alqışları ilə qarşılanırdı. Hesab edirəm ki, belə tədbirlərin tez-tez keçirilməsi xaricdə Azərbaycan kinosunun təbliğatı üçün Azərbaycan filminin, Azərbaycan mədəniyyətinin, Azərbaycanın ümumiyyətlə təbliğatında böyük rol oynaya bilər. Əziz dinləyicilər, bugün Dost Sinema rubrikasının qonaqları Interact Film Lab təlim layihəsinin məzunları olacaq. Odur ki, fürsətdən istifadə edərək ötən həftə Sinema Radio-da yayımlanmış audio reportajımızı təqdim edək. Oktyabrın 3-də Nizami Kino Mərkəzində Mədəniyyət Nazirliyinin sifarişi ilə Azərbaycan Film Kino Studiyasının Interact Film Lab təlim layihəsinin final təqdimatı keçirilib. Tədbirdə Mədəniyyət Naziri Anar Kərimov, Azərbaycan Film Kino Studiyasının direktoru Nazim Hüseynov, müstəqil kino təşkilatlarının təmsilçiləri, kino mütəxəssisləri iştirak ediblər. Layihə mənəcəri Mələk Bayramlı çıxış edərək bildirib ki, təlim kursunun məqsədi peşəkar mütəxəssis ləri yetişdirərək ölkənin kino sənayesinin inkişafına təkan verməkdir. Qeyd edilib ki, 150-dən çox gəncin qatıldığı layihə may ayında start götürüb. Keçirilən mərhələli müsahibələrdən sonra 60 gənc Interact Film Lab iştirakçısı olmaq imkanını qazanıb. Interact Film Lab-in kommunikasiya menedjeri Nəzirin Ağarzayeva bildirib ki, 6 ay davam edən layihə çərçivəsində xaricdən dəvət olunan kino mütəxəssisləri yerli tələbələrlə nəzəri və praktiki dərslər keçiblər. Kino sənayesinin 5 əsas sahəsi rejissorluq üzrə Natalya Mirkulova, ssenari yaradıcılığı üzrə Aleksey Çubov, təsvir rejissorluğu üzrə Yevgeniy Rodin, quruluşçu rəssamlıq üzrə Guram Navrozaşvili və prodüser ixtisası üzrə Valeriya Libit öz bilik və bacarıqlarını iştirakçılarla bölüşüb. Interact Film Lab-in layihə kommunikasiya menedjeri Nəzirin Ağarzayevanı dinləyək. Hal-hazırda biz final təqdimatdayıq və bu layihənin yekununun ikinci hissəsidir. Ümumiyyətlə, layihənin yekununda 14 komanda final təqdimatını təqdim edir, yəni auditoriyaya və daha sonra bu layihələr jüri tərəfindən baxılandan sonra növbəti mərhələyə, növbəti etaplar üçün Mədəniyyət Nazirliyinə ötürüləcək. Layihənin yekunu barədə danışım daha ətraflı. Ümumiyyətlə, müraciət edən iştirakçıların sayı 150 idi, amma biz onlardan 60 nəfəri seçdik və bu 60 nəfərdən bir hissəsi sertifikat əldə edəcək və bitirmə üzrə, həm də aktiv iştirak üzrə sertifikat əldə edəcək. Bu iştirakçılardan biz final təqdimata komandalar formalaşdırıldı biz tərəfindən və ilk hissə daxili pitching oldu. Yəni, hər ixtisasda, Interaction Lab layihəsinin hər ixtisasında ayrı-ayrı daxili pitchinglər oldu. Bu, rejissorluq və ssenari pitchingi, icraçı prodüserlik pitchingi, təsvir rejissorluğu pitchingi və quruluşçu rəssamlıq pitchingi oldu. Və bu pitchingdən sonra ikinci final təqdimat mərhələsidir. Hansızdır ki, bugün biz iştirak edirik. Bugün isə komandalar, yəni sıfırdan sentyabr ayında biz onlara bir müddət vaxt verdik. Komandalar formalaşdı və onlar final təqdimata öz layihələrini təqdim etdilər. Çox fərqli, yəni janrlardadır. Bədii və əsasən filmlər, triller, drama, yəni bunların əsasında da, amma həm qısa metrajlı, həm də uzun metrajlı filmlər var. Yəni daha ətraflı, əlbəttə ki, izləyib görəcəyik. Layihə boyunca bir sıra tanınmış xarici və yerli kino mütəxəssisləri dərslərdən əlavə tələbələrlə bir araya gələrək yaradıcılıq istiqamətində söhbətlər aparıb. Tədbirdə həmçinin xarici mütəxəssislər, intensiv şəkildə reallaşdırılan dərslər və bu proqramda iştirak edən gənc kadrlar haqqında fikirlərini bölüşüblər. Eyni zamanda layihənin başladığı tarixdən etibarən iştirakçı və mentor əlaqələrini onların nəzəri və praktiki dərslər zamanı görüntülərini əks etdirən video çarx nümayiş olunub. Layihənin gənc prodüserlərindən biri Müşfiq Mirzəni dinləyək. Salam, mən Müşfiq Mirzə, prodüser kursunda təhsil alıram. Bizim layihəmiz bugün həm komanda şəklində, həm də individual layihələrimiz oldu. Komanda şəklində olan Ülviyə Məmmədovanın Qurban adlı qısa metrajlı filmi idi. Biz bunu festival üçün nəzərdə tutmuşuq.
Ümumi Pride layihə haqqında və istehsal haqqında bugünkü təqdimatda tamaşaçılara, həmçinin buradakı qonaqlara təqdim elədi. O ki, qaldı öz layihəmə. Öz layihəm də biz artıq neçə aydır bunun üzərində çalışırıq. Mənim mentorum Valeriya Debit. Buradan da ona öz təşəkkürümü bildirmək istəyirəm. Bu proyekt üzərində çalışmışıq. İndi birazdan onu da təqdim eləyəcək. Əlbəttə, gözləntilərim odur ki, Azərbaycanda yeni gənc kinematografçıların işi daha da, yəni gənc kinematografçılar artıq kino sahəsinə cəlb olunsun, gənclər inkişaf eləsin. Həqiqətən bu layihə, mən düşünürəm ki, Azərbaycan kinosunun inkişafı üçün çox böyük önəm daşıyır. Layihədəki filmlərin birində aktyor kimi yer alan tanınmış aktyor Timur Bədəlbəyli də Sinema Radio ilə öz fikirlərini bölüşüb. Timur Bədəlbəyli eyni zamanda Azərbaycanda çalışdığı layihələrdən də danışıb. Dinləyək. Mən ilk növbədə məmnun olduğumu vurğulamaq istəyirəm. Çünki bu mənim dostlarımdır. Mənə də xoşbəxtlik nəsib olub ki, onlardan birinin debüt filmində baş rolu canlandıracağam. Biz hələ də yaxşı dost münasibəti saxlayırıq. Onların bu cür gözəl işi həyatı keçirdiklərinə görə sadəcə şadam. Onların gördüyü bu nəhəng iş bəlkə də Azərbaycan kinosunun irəli getməsinə mühüm addımlardan biri olacaq. Bu mərhələ gələcək kinematografçı тәрбиеләндерә белер. Һәм онларның yerinə, һәм киноя, һәм дә энтузиазмым, мәгълүматым, хәзердә çalıştığım layihələrə, мен хәзердә danışıqlar mərhələsindəyəm. Mədəniyyət Nazirliyinin dəvəti ilə mən yayda Bakıya gəlmişdim. Mədəni yenilənmə proqramı üzrə mənim ustad dərslərim, yaradıcılıq görüşlərim olub. Bu əsasən teatr sahəsinə aid idi. Çünki bilirsiniz ki, mənim teatr təcrübəm var. Taganka teatrında çalışmışam və ümid edirəm ki, mən öz peşə təcrübəmdən bəhrələnərək Azərbaycanın teatr həyatına nəsə bəxş edə biləcəm. Daha sonra layihə iştirakçılarının komanda halında ərsəyə gətirdiyi final yaradıcılıq işləri təqdim olunub. Kino sahəsi mütəxəssislərindən ibarət müsüflər heyəti təqdim olunan yaradıcılıq işlərindən seçim edərək Mədəniyyət Nazirliyinə bununla bağlı məlumat verəcək. Tədbirin sonunda bu proqramı uğurla tamamlamış 32 iştirakçıya sertifikatlar təqdim olunub. Mədəniyyət Nazirliyinin Audiovizual və İnteraktiv Media Şöbəsinin müdiri Rüfət Həsənov Sinema Radio ekskluziv açıqlama verib. Artıq 2 ildir ki, Azərbaycan həmin bu Focal Medici workshopunda iştirak edir. Keçən il Afina şəhərində baş verdi bu tədbir, bu il isə deməli Montenegro'nun Budva şəhərində. Hər il Avropanın və dünyanın aparıcı kino fondları və kino təşkilatları deməli 2 gün ərzində yığışır və fikir mübadiləsi aparır. Bu il bizim çox məhsuldar görüşlərimiz oldu orada. Xüsusən qeyd etmək istəyirdim Avroimajın yeni rəhbəri ilə. Biz məlumatlandırdıq bütün həmkarlarımızı ki, artıq Azərbaycan Respublikası Kino Agentliyi birinci fərman çıxıb və deməli bu yaxınlarda biz artıq bu müstəvidə irəliləyiş gözləyirik və bildiyiniz kimi Avroimajın əsas tələbi o idi ki, xüsusiləşdirilmiş və müstəqil bir agentlik fəaliyyət göstərsin. Ondan sonra Azərbaycan Avroimaja üz kimi qatıla bilər və biz əslində buna çox yaxınıq. Sinema Radio, Kino Radio kanalının rəhbəri Kamran Qasımov, Amerika Televiziya Sənətləri və Elmləri Akademiyasının üzvü qismində, Amerika Birləşmiş Ştatlarının Los Angeles şəhərində, daha dəqiq desək, Şimali Hollywooddan səfərdən qayıdıb. Dünya audiovizual sənətinin ürəyində nələr baş verir? Kamran Qasımovu dinləyək. Bəli, oktyabr ayının 6-dan 13-ünə qədər mən Amerika Birləşmiş Ştatlarının Los Angeles şəhərində, daha doğrusu Şimali Hollywoodda oldum. Mən bu səfərimin əsas məqsədini məhz Amerika Televiziya Sənətləri və Elmləri Akademiyası ilə tanışlıq məqsədi ilə etdiyimi bildirirəm. Çünki bu ilin fevral ayında məni akademik membership, yəni akademik statusda, daha doğrusu media tədris prosesi ilə məşğul olanların kateqoriyasında məni akademiyanın üzvü statusuna qəbul etdilər və daha sonra üzvlük kartı verildi. Akademiyanın bir sıra tədbirlərində onlayn webinarlarında iştirak edirdim və artıq qərara gəldim ki, özüm də məhz tanış olmalıyam. Bildiyiniz kimi,
Amerika Televiziya Sənətləri və Elmləri Akademiyası Dünya Şöhrətli Emmy Televiziya Mükafatının hüquq sahibidir. Və mən həmən bu mükafatın elan olunduğu, hər il ənənəvi olaraq elan olunduğu binada oldum. Əvvəl onu deyim ki, oktyabrın 8-i və 9-unda iki filmin Los Angeles nümayişində, premierasında iştirak etdim. Bunlardan biri oktyabrın 8-də nümayiş olunan Narahat Olma Əzizim. Süjet xətti 50-ci illərdə cərəyan idi, 50-ci illərin Amerikasından bəhs edir. Çox sirli bir layihənin üzərində işləyən gənclərin həyatı, onların mübarizəsi və ziddiyyətli məqamları özündə əks etdirir. Digər film isə Kral Qadın. Bu film hələ 19-cu əsrdə Afrikada krallıq arasında gedən müharibədən bəhs edir və bu filmin Los Angeles nümayişində çox maraqlı idi ki, insanlar böyük maraqla iştirak edirdilər daha doğrusu premyerasında. Daha sonra bizim bəzi görüşlərimiz oldu akademiyada. Akademiyanın məhz Amerika televiziyası və kino sənayesinin inkişafında xidmətləri olmuş insanların şərəfinə ucaldılmış, qoyulmuş büstlərdən ibarət fəxri parkında oldum və həmin o heykəllərin fotolarını çəkdim və onları eyni zamanda bir video olaraq da və eyni zamanda onlar haqqında reportaj da hazırlamaq niyyətindəyəm. Yəni, çoxlu materiallar çəkmişəm. Onu da deyim ki, əslində bu kiçik bir şəhərcikdir. Amerika Televiziya Sənətləri və Elmlər Akademiyasının yerləşdiyi Denkerşim küçəsi kiçik bir Amerika televiziyalarının tədris mərkəzidir. Yəni, burada yetişən tələbələr, Television Foundation, Academy Foundation, burada təcrübə keçən tələbələr, daha sonra çox asanlıqla Netflix-də, Disney-də, Hulu-də, digər iri şirkətlərin istehsal etdikləri audiovizual məhsullarda öz sözlərini deyə bilirlər. Hətta mən posta yazdım ki, elə Interact Lab layihəsi də məhz əslində bu layihənin bir analoqudur Azərbaycanda. Çünki orada da tələbələr bir layihə üzərində çalışırlar. Bir filmdə həm gənc rəssam olur, yeni başlayan rəssam olur, həm yeni başlayan rejissor, yeni başlayan təsvir rejissoru və s. Yəni onlar faktiki olaraq gələcəyə özlərini hazırlayırlar. Və bir neçə müsahibəm də oldu. Hey Martinez və Harley Kozak. Bunlar Amerika televiziya seriallarının ulduzlarıdır. Avon bugün də tələbatlı aktyorlardan biridir. Biz hər iki aktyoru məşhur Santa Barbara serialından tanıyırıq və bildiyiniz kimi serial olmaqlar 80-ci illərdə Los Angeles-də yerləşən Burbank-da istehsal olunurdu, yəni pavilyonlar orada qurulmuşdu. Və Avon Martinez, Cruz Castillo onun ifaçısı idi. Harley Kozak, Mary McCormick, yəni onlarla çox maraqlı bir söhbətimiz oldu və mən deyim ki, yeni bir format idi əslində bu. Mən özüm çoxlu sayda intervyular almışam, müsahibələr götürmüşəm. Mən özüm çoxlu sayda müsahibələrin müəllifiyəm, yəni müsahibələrim kifayət qədər çoxdur. Amma sizə tam səmimi deyirəm ki, bu tamam yeni bir format idi. Hər ikisi kadrı dəyişmədən kadrdadılar. Sual, eyni sualı verirəm, hər ikisi cavab verir, bir-birinə müzakirə aparır, zarafatlaşır, öz fikirlərini söyləyir. Biri digərlə razılaşmır. Yəni, bilirsiniz, çox maraqlı bir proqram alındı bizdən. Mən sizə deyim ki, sözün əsl mənasında bu əslində bir, belə deyək, maraqlı bir yanaşma tərziydi. Ümumiyyətlə, mən hesab edirəm ki, mənim Lənkirşinə, Şimali Hollywood olan səfərim çox məhsuldar idi. Çünki mən onu deyim ki, mənim üçün Amerika Televiziya Akademiyasını görmək, Emmy mükafatının şərəfinə ucaldılmış o abidəni görməyin özü bir fərqli bir hisslər idi. Çünki həmişə biz onları televiziyadan görürdük və bugün mənim artıq imkanım yaranıb bir akademiyanın üzvü kimi mən orada iştirak edirəm və iki filmin premierasında oluram. Bundan başqa onu deyim ki, həmin qeyd etdiyim Narahat Olma Əzizim və Qadın Kral filmlərinin nümayişi Wolf Theater-də baş tutdu. Wolf Theater Televiziya Sənətləri və Elmləri Akademiyasının kampusuna daxil olan vacib bir dədi. Burada bir neçə insanlar var, hansılar ki, bunlar skriniklərə məhsuldurlar və Wolf Theater-də faktiki olaraq Amerikanın çox görkəmli prodüseri Law and Order, Qanun və Qayda serialından tanıdığımız həmin serialın yaradıcısı Dick Wolf'un şərəfinə adlandırılıb. Çox möhtəşəm bir zaldı və həmin zalın tərəfdaşı, partnyoru Dolby Atmos-dur.
Oktyabrın 12-sinde Gençlik Mall Sinema Plus'ta müharibə və döyüşlər janrında çəkilmiş Komandir Türk filminin qala gecəsi təşkil edilib. Türkiyə Silahlı Qüvvələrinin sərhədyanı əməliyyatlarından biri olan və terror təşkilatının Suriyanın şimalında dəhliz yaratmasının qarşısını almaq üçün başladılan Fərat Qalxanı əməliyyatında baş verən real hadisələr əsasında çəkilən Komandir filmi döyüş, dram və triller janrındadır. Suriyanın Əlbab bölgəsində baş verən hadisəyə Türkiyə xüsusi təyinatlı qüvvələrinə məxsus 4 nəfərlik xüsusi təyinatlı dəstənin müdaxiləsindən və orada şəhid olan dostlarının cənazələrini Türkiyəyə gətirmək üçün aparılan mübarizədən bəhs edən ekran əsəri reallığa uyğunluğu baxımından hər cür risk və təhlükələri gözə alaraq çəkilib. Film Toros dağlarının enişli yoxuşlu dik və dağlıq meşəlik sahələrində Türkiyə Silahlı Qüvvələrinin Diyarbakır 7-ci Korpusunun kazarmasının jandarma baş komandanlığına aid ərazilərində çəkilib. Mərd Kılıç, həyat yoldaşı Aslıhan Günər, Can Qızıltuğ və Emre Bulut'un rol aldığı film rejissorları Səlahəddin Sancaqlı və Mərd Kılıçdır. Film Türkiyədə indiyədək çəkilmiş ən çətin, təhlükəli və mübarizə dolu filmlərdəndir. Mərd Kılıç ən təhlükəli kadrlarda belə dublorlardan istifadə etməyib və hər bir səhnədə şəxsən özü iştirak edib. Filmin döyüş səhnələrinin çəkilişi üçün dəvət olunan, Hollywood filmlərində də iştirak etmiş, işində peşəkar olan Qazaxstanlı rejissor döyüş səhnələrinin reallığa yaxın olması üçün əlindən gələni edib. Öz sahəsində ən yaxşı filmlərdən biri kimi nümayiş olunan Komandir filminə Türkiyənin Daxili İşlər Nazirliyi yanında Jandarma Baş Komandanlığı da böyük dəstək verib. Filmdə Jandarma Baş Komandanlığının inventarında olan və terrorla mübarizədə geniş istifadə edilən Black Hawk helikopterindən, Türkiyənin yerli və milli istehsalı olan ATAK hücum helikopterlərindən və zirehli hərbi maşınlarından istifadə olunub. Filmdə baş rolda oynayan və Mayor Tuna Alkan obrazına həyat verən döyüş filmlərinin ən uğurlu və mübahisəsiz ən yaxşı aktyoru Mərd Kılıç da həyat yoldaşı peşəkar aktrisa Aslıhan Günərlə eyni səhnələrdə rol alıb. Filmdə Suriyalı Türkmən qadın obrazını canlandıran Aslıhan Günər həmçinin öz səsi ilə mərsiyə də oxuyub. Dost Sinema. Hörmətli dinləyicilər, Dost Sinema rubrikasını dinləyirsiniz. Bugün də maraqlı qonaqlarımız var. 3 gözəl xanım. Bayaq demişdik ki, Interact Film Lab layihəsi haqqında bu buraxılışımızda da danışacağıq. Və Dost Sinema rubrikasının bugünkü iştirakçıları Mehriban Kərimova, Gülarə Əzimzadə və Umay Həsənova. Xoş gəldiniz. Xoş gəldik, sağ olun. Xanımlar, mən çox istərdim. Özünüz barədə biraz dinləyicilərimizə məlumat verəsiniz. Onlar da sizi tanısın. Adım Əzimzadə Gülarə, İdman Akademiyasını və Bournemouth Universitetində İdman Menecmenti üzrə təhsil almışam. Buna baxmayaraq, incəsənətə meylim uşaq yaşlarından belə deyə özünü göstərib. 7 illik piano məktəbini bitirmişəm. Bir çox beynəlxalq yarışlarda milli rəqs üzrə festivallarda iştirak edib yer qazanmışam. Həmçinin öz məktəbimizdə, məktəblər arası, rayonlar arası da milli rəqs və xarici rəqslər üzrə, folklor rəqslər üzrə müsabiqələr də yer almışam. 2 sənədli filmin prodüser deməzdim, daha çox rejissor işi idi. Müəllifiyəm belə. Buyurun, Umay xanım. Mən Umay Həsənova, hal-hazırda Yux Teatrın baş rəssamı vəzifəsində çalışıram. Təhsilim təsvir incəsənət, Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının bakalavr üzrə pilləsini mən teatr dekor sənəti üzrə bitirmişəm. Sonra təhsilimi davam elətdirmişəm. Magistr pilləsində rəngkarlıqdan, sonra da disertanturada incəsənət tarixindən oxumuşam. Beləliklə, bütün həyatım təsvir incəsənət ətrafında fırlanır, belə deyim. Teatrla bağlı, incəsənətlə bağlı müxtəlif sahələrdə çalışıram. Mehriban xanım qaldı, onu da dinləyək. Salam, Mehriban. Mehriban Kərimova, 22 yaşım var. Əslən Gəncəliyəm, Bakıda yaşayıram. 2017-22-ci illər arası Bakı Dövlət Universitetində Sosial İlimlər və Psixologiya Fakültəsini oxudum, bitirdim. Amma 2018-dən bəri özüm fotoqrafiya ilə məşğul olurdum aktiv şəkildə, freelance olaraq qısa çəkilişlərimi eləyirdim, bəzən video, bəzən foto. Amma həmişə filmə, kino sahəsinə marağım var idi.
Və fərqli-fərqli proyektlərdə iştirak edirdim. Məsələn, sərgilərimiz olub Bakıda. Dokubaku Film Festivalı vardı 2018-də ortaya fotoğraf kimi işləmişəm. Elə Interact Lab layihəsində işləndə qoşulmaq istedim, çünki çox maraqlı bir fürsət kimi gəldi. Psixologiya fakültəsini bu arada bitirmişəm, onu da mən psixologiyamı bitirmişəm, amma sənət yönümlü insan olduğuma görə indi buradayıq, bununla məşğulam. Necə oldu ki, xanımlar, maraq duydunuz bu layihəyə? Necə oldu qatıldınız? Mən özüm reklam sahəsindən gəlirəm. Demək olar ki, artıq bir neçə commercial teaserlər, videolar hazırlamışdım qlobal brendlərlə və kreativ sahədə işləyirdim artıq neçə illər idi. Amma həmişə film sahəsinə aid olmaq istəyirdim və ümumiyyətlə hər zaman prodüserliklə bağlı maraqlanırdım. Və özüm də müraciət etdiyim zaman bu layihəyə bir verilişin üzərində prodüser kimi özümü sınamaq istəyirdim. Tivlərimizin birinə hətta müraciət eləmişdim bununla bağlı. Lakin YouTube versiyasını hazırlayacağım. Son qərarıma görə. Ona görə bu elanı görəndə düşündüm ki, bundan daha yaxşı şans olmayacaq. Çünki demək olar, hər zaman izləyirəm Mədəniyyət Nazirliyinin saytını və digər mədəniyyət xəbərlərini izləyirəm və belə bir şeyə rast gəlməmişdim. Ömür boyu mən ancaq teatrla bağlı işləmişəm, amma həmişə kinonun fanatı olmuşam, tamaşaçı kimi. Həmişə maraqlı olub mənə bu sahə, ancaq həyat belə gətirdi ki, yollarımız kəsişməmişdi kino ilə. Və sadəcə qarşıma çıxdı sosial şəbəkələrin birində bu elan. Mən də dedim ki, niyə də qaçırdım bu fürsəti? Həmişə çalışmışam nəsə yeni bir bacarıq öyrənməyə həmişə can atmışam. Və anket doldurdum, göndərdim və beləcə qatıldım. Birinci bizdə intervyular olub. Öz işlərimizi göstərirdik. Sonra növbəti pilləyə keçirdik və ondan sonra artıq qatılmışıq dərslərə. Mehriban xanım, səhv etmirəmsə 150 iştirakçı var idi, düzdür? İlk başda. İlk başda 150 iştirakçı var idi. Necə oldu ki, ən əsas o 60 nəfər səhv etmirəmsə seçildi? Seçim prosesi mərhələli idi. İlk növbədə forum doldurub göndərirdi anket və orada öz işlərimizdən 10 dənə foto göndərdik. Sırf mən öz ixtisasım üçün deyirəm, operator sənəti üçün. Təsvir rejissorluğunda oxumaq istəyənlər öz işlərini göndərirlər, foto. Daha sonra o işləri bəyənilsə çağırılırdı intervyuya öz müəllimlərimizlə, Yevgeni Rodin. Onunla intervyudan keçəndən sonra o bizi qəbul eləsə, üçüncü mərhələyə keçirdi artıq və bu dəfə bizə tapşırıq verirdilər. Tapşırığı e-mail yazıldı ki, şəhər həyatı haqqında 10 dənə foto çəkin. Bizə bir həftə, iki həftə ərzində bu tapşırığı yerinə yetirdik. Yenidən intervyu oldu, şəkilləri göstərdik bu dəfə də. Və bundan sonra bir də qəbul olunan tələbələr artıq çağırıldı kursa və prosesin özündə də əslində azaldı yavaş-yavaş iştirakçılar. Çünki bir çox səbəblərdən hər adam davam edə bilmir istər-istəməz. Amma bəli, yəni, sırf bu seçim prosesinə görə belə oldu ki, daha istedadlılar qaldı. Öyle demək istəmirəm, daha dözümlülər deyərdim bəlkə də və ya daha həvəslilər. Çünki istər-istəməz sənət sahəsi elədir ki, hamının əslində sənətə meyli var. Hər bir insan tərkibin öz içində bir sənətçidir. Amma ciddi mənada oturub məşğul olmaq, məsələn, oturub filmlərə baxmaq, hansı ki, Hollywood filmləri deyil, məsələn, çox köhnə filmlərdir, hansı ki, sıxıcıdır da bir baxmaq. Oturub baxmaq, analiz eləmək, tapşırıqlar yerinə yetirmək, hamımızın da, məsələn, işimiz və s. var. Bunların hamısını eləmək həqiqətən də hamı üçün deyildi, mənə gəlir. Ona görə də hamı qalmaq istəmədi. Həvəsini alanlar qaçırıqdı. Biz səhvələ davam edəliyik axırı ki. Bəs layihədə diqqətinizi çəkən hansı məqamlar oldu? Layihədə elə ən birinci diqqətimi çəkən çoxlu ərizəçinin olduğu halda, yəni qruplarda, yəni bütün seçim mərhələsindən sonra qruplarda insanların getdikcə azaldığını müşahidə eləməyə başladım. Bir məqamda özümdə imtina eləmək istəyirdim, çünki yay idi,
istiydi. Haftada 3 dəfə gəlməyə lazım idi. Hər dərs 3-4 saat çəkirdi. Və mən düşündüyümdən çox çətin idi. İki software proqramda işləməyə lazım idi. Mən də deyirdim, ilahi, mənə lazım olan bütün proqramları bilirəm. Mən bu yükü çəkə bilməyəcəm. Lakin sonradan fikrimi dəyişdirdim ki, bu çox zəiflik əlamətidir. 4 saat ərzə doldurmuşam, intervyudan keçmişəm, ondan sonra bu qədər gəlmişəm. Və haradasa bu şübhələr məndə iyunun sonlarında baş vermişdi. Amma yorğun idim, digər proyektdən çıxmışdım. Neçə ay davam elədi? 5 ay davam elədi. Həftədə 3 dəfə olmaqla 3 saat. Bizdə prodüserlərin məktəbində 3 saat idi, amma daha çox çəkirdi. Bir də gördünüz 4 saat, bir də gördünüz 3 saat yarım. Yəni bizim mentorumuz çox ətraflı, çox dəqiq hər şeyi izah edirdi deyə, suallar çox alırdı deyə bu məqamlar üzə çıxırdı. Təmsil olunduğunuz layihələr barədə biraz danışın bizə. Birinci mən qeyd eləmək istəyərdim kursun bu intensivliyi. Birinci diqqətimi çəkən olub ki, bu 5 ay ərzində demək olar ki, tam universitet bir proqramı sıxmağa bacarıblar. Və ümumiyyətlə, sırf bizim mentorumuzun, Quram Navrozarşvili, bizə yəni kurs olaraq ayıran diqqəti və qayğısı. Bu bir vacib bir amil oldu ki, bizə bu işi davam eləməyə elə bir ruh verirdi. Layihələrə gələndə isə, bu demək olar ki, bizim kursumuzun axıra yaxın olub. Yəni, biz əvvəl hər bir 4 kursumuzdan hərəmiz öz ixtisas üzrə işləyirdi. Sonra kursun axırına yaxın biz elə bir birləşdik və əsasən rejissorun və ya prodüserin ideyası ətrafında birləşdik, komandaları ayırmışıq və elə bir film yaratmaq arzusu ilə layihələr hazırlanmışıq. Prodüserlik məktəbi niyə önəmli idi Azərbaycan üçün, kino industriya üçün? Ona görə ki, heç bir fakültədə, heç bir universitetdə dərs deyilmir, hansısa təlimlər keçirilmir. Hətta mən yoxladım Mədəniyyət Nazirliyinin səhifəsində prodüser yazanda, ümumiyyətlə fərq yoxdur, prodüserin, prodüserlik ümumiyyətlə yazanda cəmi 248 xəbər çıxır. Onun cəmi 5 xəbəri teatr prodüserliyi barədədir. Ümumiyyətlə yox idi Azərbaycanda belə bir layihə, bunlara hazırlayan şəxsə ancaq rejissorluq, ssenari yazma və s. və laxır. Və ona görə də təəccüblü deyil ki, bu prodüserlik məktəbi üçün məhz xaricdən mütəxəssis dəvət olundu. Hansı ki, bizə bir çox şeylər gözümüzü açdı. Yəni, öyrəndiyimiz o qədər yüklü bir material var ki, xanımın sözünə qüvvət olaraq bir universitet materialıdır. Demək olar ki, bir bakalavr təhsili aldıq. Buna görə də Mədəniyyət Nazirliyinə çox böyük təşəkkürümü bildirirəm. Bir universitet, yəni bizim sertifikat, aldığımız sertifikat demək olar ki, bir təlim, 5 aylıq təlim sertifikatı deyil. Biz tapşırıqlarla bunu möhkəmləndirmişik və demək olar ki, bir fakültədə hansı bir demək olar, tam yox, təbii ki, bir bakalavr prodüserliyə giriş sertifikatı kimi dəyərləndirilə bilər. Deməli, təmsil olunduğunuz layihələr barədə biraz məlumat. Bu film skulun tərkibində sonda işlədiyimiz proyektlər. Biz başdan bəri bilirdik ki, film skulu bitirəndə bizim diplom işimiz olmalıdır. Biz hazırlamalıyıq digər qruplarla birlikdə bir film olmasa da film teaserı hazırlamalıyıq, treyleri. Və biz hazırlaşdıq buna ayrı-ayrı qrup olaraq. Hər kəs birinci öz təhsilini alır, hazırlaşır. Əlbəttə ki, daha sonra artıq qrupların kəsişdiyi dərslər var idi ki, biz tanış olduq deyər üzvlərlə, hansı ki bizim fənlər ayrı olub keçirdiyinə görə biz rastlaşmırdıq. Tanış olandan sonra artıq yavaş-yavaş prezentasiyalar göstərilməyə başladı. Operatorlar öz əl işlərini göstərdilər, prodüserlər öz prezentasiyalarını və tanış olduq və işlərimizlə tanış olandan sonra qruplar formalaşdırmağa başladı. Sonda mən iştirak elədim, bəli, rejissorlar qrupundan, Aytac Məcnun qrupunda. Biz birlikdə kiçik bir teaser hazırladıq, təqdim elədik. Mövzusu 90-cı illərdə Azərbaycandakı edam hökmü haqqında maraqlı bir mövzu hazırlamışdıq. Onun əsasında ölüm hökmü verən qadın hakim mövzusuydu. Hər sosial, həm siyasi məsələlərə toxunan maraqlı bir şey idi. Hazırladıq, onu təqdim elədik, pis deyildi. Mən özüm də bu film labın tərkibində təhsil aldığım müddətdə Bakı kiçik şəhərdir, belə deyim,
tez yayılır xəbərlər və bilinir ki, aha, plan kursda kimsə təhsil alır və elə tanış oldum yeni insanlarla, yeni rejissorlarla, qismən təcrübəsi olan professional insanlarla. Murad Hüseynov rejissor var ki, hal-hazırda oxuyur, təhsil alır və Azərbaycanın Özbəkistanda təqdim eləmişdi. Onunla işləməyə başladıq və onunla da birlikdə tam metrajlı film çəkməyə başladım. Yəni ilk real bu layihədən kənar. Yəni bu layihənin mənə gətirdiyi faydalardan biridir ki, yeni əlaqələr, networking üçün çox yaxşı idi. Tam metrajlı filmimizin də treylerini elə bu debütün son təqdimat günündə təqdim elədim, iki dəfə çıxış elədim. Çox qürur verici bir hiss idi. Ona görə mən təşəkkür eləmək istəyirəm Mətnə Film Lab'ın yaradıcılarına ki, bizə belə şans yaradırlar. İstəyirsiniz, yəni, bu bakalavr təhsili deyil, aydın məsələdir, amma bu yaxşı bir addımdır. Sadəcə, birincisi pulsuzdur, ikincisi xaricdən gəlmiş müəllimlər var, yerli mütəxəssislərlə görüşlər var, həm yaşıtlarla əhatə olunursa və yəni bu, belə deyim, rahatlıqla tapılacaq bir şans deyil. Ona görə təşəkkür eləmək istədim mən də. Elə mən istərdim xaricdən dəvət olunan mütəxəssislər barədə danışaq. Buyurun. İlk öncə qeyd eləmək istəyirəm ki, başqa sahələri bilmirəm. Sırf prodüserlik üçün bu çox böyük addım idi. Yəni, yenə də vurğulayaraq demək istəyirəm ki, bakalavr təhsilinə, yəni prodüserliyə giriş təhsilinə çox yaxın idi. Çünki bir çox sənədləşmə, bir çox məlumatlarla büdcə qurulması və idarə edilməsi ilə tanış olduq. Bizim mentor Ukraynadan Valeriya Lebits adlı bir xanım idi və demək olar ki, heç bir dəqiqəsini, saniyəsini boşa keçirtmədi. Yəni, ilk dəfə idi belə təlimçi ilə, belə mentorla tanış olurdum ki, bizdə tənəffüsdür, o da çox ciddi, yəni 10-15 dəqiqə və bir dəqiqə belə boşa getmədən ancaq məlumat və bu məlumat da çox sürətli şəkildə alınırdı. Özü də bizi sevə-sevə paylaşırdı. Səhv eləmirəmsə, New Yorkda da bu sahə üzrə təhsil alıb Valeriya xanım və Azərbaycanda keçirilən bir çox kliplərin, xüsusilə də Evrajı gedən kliplərin müəllifidir, prodüser olaraq öz filmləri var və geniş təcrübəsi ilə bizimlə paylaşdıq. Nə ilə yadda qaldı bu xanım sizdə? Ümumiyyətlə, yəni sərt yanaşmayla, yəni istəyir ki, bu sənət ümumiyyətlə kino sahəsi elədi ki, istər rejissor olsun, istəyir quruluşçu rəssam, fərq yoxdur, aktyor. Hamı qıraqdan düşünür ki, aktyorlar çox yaxşı yaşayır və yaxud da prodüserlər gözəl həyat yaşayır, heç bir çətinlik yoxdur, bütün ağırlıq rejissorun üzərinə düşür. Əslində belə deyil. Çox ciddi dözümlülük tələb eləyir. Məhz bu məktəbdə 20 nəfərdən düz yarısın prodüserlik məktəbində 10 nəfərin qalması da bu belə deyək, canlı nümunədir ki, heç də asan deyil, çox dözümlü və sevməlisən bu peşəni ki, sona qədər gedə biləsən. Ona görə dözümlülük, sərt yanaşma, ciddi yanaşma, öncədən yaxşı planlama deməsi ilə yadda qaldı. Bir də layihələrimiz barədə özünə aman vermədən hər şey, yəni düzəlişlər, fərq yoxdur. Nə qədər lazımdırsa vaxtına ayıracaqdı, elə olurdu, hamı işləyirdi. 7-dən düz gec saat 1-lərə qədər bizə konsultasiya verib, layihənin inkişafı ilə bağlı bizə düzəlişlər edib. Ona görə bu kimi keyfiyyətləri ilə çox yadda qalan oldu. Məsələn, Mehriban xanım dedi ki, yeni tanışlıqlar və yeni layihələrə bir addım kimi onun həyatında bax belə bir iz bıraxdı. Bəs sizdə necə oldu? Mən də bu layihə çərçivəsində öz layihəmi təqdim elədim. Mənim layihəmin adı Paxlava Jaketi idi. Həmin layihə, ümumiyyətlə mən istəyirdim ki, belə çox da snob olmasın, yəni festival, müəllif filmi kimi olmasın. Çünki Azərbaycanda populyar kino və yaxud da kommersiya filminin, mainstream deyək, filmlərin olmasına çox böyük ehtiyac var. Bunu Hollywoodda nümunə də gətirə bilərəm. Yəni mən başqa bir yönümdə, deyək, art house, hansı bir film fikirləşə bilərdim film festival üçün. Amma yox, mən Paxlava Jaket tam metrajlı
film layihəm Kəlbəcər hadisələrinə aid idi və düşünürəm ki, Azərbaycanda Schindler'in listi kimi, siyahısı kimi siyahısı. Bir filmə ehtiyac var idi. Hələ ki, bir çox filmlər çəkilib. Xocalı haqqında da, müharibə haqqında, ümumiyyətlə, Birinci Qarabağ müharibəsi haqqında bir çox filmlər çəkilib, amma heç biri stilistikası ilə deyək, uyğun deyil və yaxud da o maştablarda deyil. Və mən düşündüm ki, snob olmağı qırağa qoyub da belə düşünmək lazımdır. Məsəl üçün, nümunə olaraq Hollywood'dan bir nümunə gətirim ki, mən çox sevdiyim və şedevr hesab elədiyim bir film var. Zaman tələsi, zaman haqqındadır, sivilizasiyaların toqquşması haqqındadır, elmi fantastikadır. Cəmi 1 milyona çəkilib, demək olar ki, eyni pavilyonda çəkilib, demək olar ki, cüzi effektləri var. Amma 88 milyon gəlir gətirib və baxmayaraq ki, populyar filmə çevrilib, müxtəlif festivallarda mükafatlara layiq görülüb. Yəni, çünki niyə onu sənət əsəri hesab eləmək doğrudan da olur. Baxışdan sadə çəkilib, amma məna, çəkiliş, hər şey yüksək səviyyədədir. Ona görə film festivalları dalınca qaçmaq düşünürəm ki, lazımdır, amma hər zaman da mütləq deyil. Umay xanım, siz də eşidək, müəllimlərinizdən danışın bizə. Deməli, bizim production design kursumuzun mentoru Quram Navrozaşvili, Gürcüstanlı rəssam, kino rəssamı. Bayaq dediyim kimi, bizə çox dolğun bir proqram hazırlayıb. Deməli, dərslər başlamışdı mayın sonunda təqribən. Əvvəl biz elə bir teoriyaya biraz baş çəkdik, biraz kinonun tarixinə, stillərə, ona uyğun bizə tapşırıqlar verirdi, yəni ev tapşırığı eləyirdik. Sonra praktik məşğələlərə keçmişik və son mərhələdə, artıq yayda biz tam keçmişik, non-stop, yəni həftədə 5 gün sərdən axşama kimi praktik məşğələlərə biz eskizlər hazırlamışıq, yəni hər layihəyə, hər tapşırığa aid maketlər düzəltmişik. Bu arada Azərbaycan Film Kino Studiyasına və Mədəniyyət Nazirliyə öz yəni, təşəkkürümü bildirmək istəyirəm. Yaratdıqları bu şəraitə görə yəni, çox dolğun, çox maraqlı bir proqram oldu. O ki, qaldı uşaqların layihələri. Mən deməli, iki layihədə işləmişəm rəssam olaraq, çünki ən az say qalan komanda bizim rəssamlardan oldu. Ona görə biz məcbur olmuşuq ki, yəni bacardığımız qədər bir ya iki layihədə iştirak eləməyə. Rejissor Vüsal Abdullahzadənin Haraya adlı qısa film layihəsi. Bir də Pərvanə Rəhimovanın Dönüş tam metrajlı film layihəsi. Çox maraqlı olub hər ikisi ilə işləməyə. Elə gətirdi ki, hər iki layihədə uşağın tarixçəsi danışılır. Çox maraqlı oldu, amma hərəsinin, yəni onların fərqli baxış bucaqları olub. Yəni hər birinə dil tapmaq və onların baxışına uyğun bir vizual yaratmaq, yəni bu da mənim üçün yəni bir challenge, bir tapşırıq oldu. Mehriban xanım, sizin müəlliminiz kim oldu? Yevgeniy Rodin bizim müəllimimiz idi, gənc müəllimdi, amma həm təcrübəsinə görə, həm dünya görüşünə görə çox faydalı biri idi. Azərbaycanda da proyektlərdə işləyib, Teymur Hacıyev, İsmail Səfərəli rejissorlarla işləyib, Duz İstiyotdadır, Axşama Doğru və s. filmlərində. Bizə həm praktiki, həm analitik dərslər keçdi, yəni oturduq filmlər analiz elədi, fərqli-fərqli kitablardan danışdıq, sənət əsərlərinə baxdıq, müqayisə elədi və eyni zamanda Azərbaycan Film Kino Studiyasında praktiki dərslərimiz var idi, harada ki, biz kamera əlimizə alıb həqiqi mənada çəkirdik və ya işıq qururduq. Bu da çox faydalı idi, sırf o baxımdan minnətdaram. Həm Yevgeniyin yaxşı xüsusiyyətlərindən biri də odur ki, o bizə çox inanırdı, hətta bizim özümüzdən də çox inanırdı və mənə gəlir ki, bu inam bizi itələdi ki, biz davam edəyək, daha yaxşı olmağa çalışaq. Hətta nəsə iş çıxardan da nəsə xoşuna gəlməyəndə bunu adamın üzünə deyirdin ki, bəs mən səndən daha yaxşısını gözləyirəm. Bu həmişə çox yaxşı motivasiya verici bir şeydir ki, bu insan sadəcə dərsini keçib getmək istəmir, bu mənə inanır və hansısa bir potensial görür. Ona görə də çox təəssüf edirəm ki, bizim yollarımız hələ ki ayrıldı, amma mütfaram bu cür proyektlər davam edir. Yevgeniy Rodin də tez-tez görərik Bakıda.
Ümumiyyətlə, hansısa proyektlərdə iştirak etmək istəyi var mı? Hansısa layihələr gözlənilir mi? Bu haqda danışın bizə. Mənim layihəm yarım çıxdı hələ ki, dediyim o Murad Hüseynovla çəkdiyimiz film Cahanı sevdiyi an tam metrajlı bədii filmdir. Hansı ki biz onu 60%-ni çəkdik öz büdcəmizlə. Çünki bu festival filmidir belə deyək. Və hal-hazırda production-umuz dayanıb, çünki filmi davam eləmək üçün büdcə çatışmır. Biz yəqin ki, fərqli festivallara müraciət edəcəyik, grantlar və s. büdcə üçün və çalışacaq, davam edəcək çəkilişləri. Və bundan əlavə də mən axtarışındayım bəli. Proyektlər işləmək istəyirəm. Hətta belə deyim, proyekt sonrası depresiya yaşayıram bu dəqiqə ki, aha, çox belə həyəcanlandıq, vacib bir iş gördü və indi birdən-birə boşluğa düşdü. Ona görə də mütləq davam eləmək istəyirəm. Bizdə də yəni prodüserlikdə məktəbində praktiki hissələr var idi. Ən çox da çox sevinirəm ki, biz pitching eləməyi öyrəndik və təqdimat necə olmalıdır, necə təqdim edilməlidir, nə qədər vaxtımız var, hər slayd necə tərtib olunmalıdır. Demək olar ki, elə olub, elə slayd olub ki, ona xüsusi 3 dərs ayrılıb. Məsəl üçün, sinopsis necə yazılmalıdır? Bu bizim praktiki məşğələ hissəmiz idi və bizim son təqdimatımız, yəni oktyabrın 3-ü edilən təqdimatlarda səhv eləmirəmsə, kinostudiyanda rəhbər vardı. Düşünürəm, mən bildiyimə görə, ola bilər, səhv bilə bilərəm, bəyənilən layihələri dəvət edəcəklər ki, dəstəkləsinlər. İndi dəstək necə olacaq, təşkilatı mı və ya digər formada, onu biz sonra görəcəyik. Mən ruhdan düşməmişəm, çox həvəsliyəm. Düşünürəm ki, hətta film olması da verilişi hazırlamaq olar bu bilgilərlə, veriliş olması da digər layihələrdə, məsəl üçün, reality şovlar düzəltmək olar, TV-lərə müraciət eləmək olar, hər hansı özünü sınamaq üçün, hansı ki, ilk mərhələdə belə də etmək lazımdır, özünü prodüser kimi. Yəni, uğura gedən yol praktikadan keçir. Praktika edə-edə, məsəl, gənc hansısa rejissor və ya senarist ola bilər, alıb senarini onun üzərində işləmək olar. Bu kimi layihələr üzərində işləyəri təcrübə və həm də özün haqqında səsimi çatdıra bilərəm bu yolla. Xanımlar, mən sizə təşəkkür edirəm gəldiyiniz üçün, çox maraqlı söhbət üçün. Mən bir daha dinləyicilərimizə çatdırmaq istəyirəm ki, bugün Dost Sinema rubrikasının iştirakçıları, Interact Film Lab layihəsinin uğurlu iştirakçıları Mehriban Kərimova, Gülarə Əzimzadə və Umay Həsənova idi. Təşəkkür edirəm. Qazan Sinema. Əziz dinləyicilər, Qazan Sinema rubrikasını təqdim edirik. Siz bu rubrikada filmlərə biletlər əldə edə bilərsiniz. Biletləri isə bizə Cinema Plus kinoteatrlar şəbəkəsi təqdim edir. Azərbaycanın ən premium kinoteatrlarından biri. Nə etmək lazımdır? Sualı diqqətlə dinləmək və Facebookda Azər New Media şirkətinin səhifəsini taparaq son paylaşılan postun altından düzgün hesab etdiyiniz cavabları yazmaq lazımdır. Öncə keçən həftənin sualını səsləndirim. Geçen hafta soruşmuştum sizden. Sankt-Peterburg'dan olan komünistler rejissör James Cameron'u nede ittiham etmiştiler? Cevabı ise belliydi. James Cameron bir neçe defa plagiatta ittiham olunup 2010-cu ilde Sankt-Peterburg ve Leningrad vilayetinin komünistler tarafından ittiham olunup onlar öz web saytlarında Cameron'ı Sovyet fantastikasının talançısı adlandıran ve onun hepsini talep eden beyanat yayıblar. Bu kampanyanın teşkilatçıları iddia edirlər ki, Amerikalı rejissör filmde Arkady Strugatsky'nin ve bir sıra digər elmi fantastik yazıçıların ideyalarından istifadə edib, amma Strugatsky özü filmin müəllifinə qarşı heç bir şikayətin olmadığını bildirib. Firavan İsmailov adlı sosial şəbəkə istifadəçisi düzgün cavab yazsa da, veriliş bitəndən sonra bir saat müddətində bunu etməyib. Ona görə cavabınızı təəssüf ki, qəbul edə bilmirik. Bizim verilişimizin qaydalarına əsasən, veriliş efirə gedəndən bir saat sonra cavablar qəbul olunur. İnternetdə onu eşitdiniz və ya təkrar eşidib cavablarınızı yazırsınız. Bu təəssüflər olsun ki, qəbul edilməzdir. Ona görə üzülməyin və biraz bundan sonra diqqətli olaq. Bugünün sualı isə belədir.
20-ci əsrin əvvəllərində Amerika kino sənayesinin mərkəzi hansı şəhər sayılırdı? Sualı bir daha təkrar edim. 20-ci əsrin əvvəllərində Amerika kino sənayesinin mərkəzi hansı şəhər sayılırdı? Əslində çox maraqlı sualdır. Tələsmədən fikirləşin və bu buraxılışımız efirə getdikdən bir saat sonra cavablarınızı yaza bilərsiniz Facebook-da Azer New Media şirkətinin səhifəsində son paylaşılan postun altından. Hər birinizə uğurlar diləyirəm və keçid alıram soundtrack-imizə. 1950-ci illər Alice və Jack mükəmməl korporativ şəhərdə yaşayırlar. Kişilər qələbə adlı məxfi layihə üzərində işləyərkən onların həyat yoldaşları dəbdəbəli bir həyat tərzi keçirir. Lakin zaman keçdikcə Alice Jack'ın işlədiyi şirkətin dəhşətli sirlər gizlətdiyindən şübhələnməyə başlayır. 2022-ci ilin 23 sentyabr tarixində ekranlara çıxmış rejissor Olivia Wilde'ın çəkdiyi Narahat Olma Əzizim dramından soundtrack təqdim edirik. 35 milyon dollar büdcəsi olan film qısa müddətə 70 milyon dollar kassa sahib olub. Ella Fitzgerald'ın ifasında Someone to Watch Over Me səslənməkdə. Hörmətli dinləyicilər, soundtrack-dən sonra Qazan Sinema rubrikasının sualını bir daha səsləndirim. 20-ci əsrin əvvəllərində Amerika kino sənayesinin mərkəzi hansı şəhər sayılırdı? Əgər bilirsinizsə, veriliş bitəndən sonra bir saat ərzində Facebook-da Azer New Media şirkətinin səhifəsində son paylaşılan postun altından cavablarınızı yaza bilərsiniz. Mən sizə uğurlar diləyirəm. 172-ci buraxılışımızı təqdim etdik. Bu buraxılışda da çalışdıq həm yerli, həm də dünyada baş verən xəbərlərdən sizə çatdıraq. Məlumatı verənlər kimlər idi? Sinema Radio Kino Radio kanalının yaradıcı qrupunu sizə təqdim edim. Kino Radio kanalının rəhbəri Kamran Qasımov, səs supervizoru Samir Əsədov, musiqi rəhbəri Yaşar Baxış və aparıcınız mən RJ Yağut. Hər həftənin şənbə günü günorta saat 3-də və bazar günü günorta saat 2-də Real FM dalğasında eşidilirik. Bütün ekranların yolu Şuşadan keçir. Hörmətli dinləyicilər, növbəti həftə eşidilənə dək bizi dinlədiyiniz üçün təşəkkür edirəm.